Milli xoreoqrafiya sənəti tarixində peşəkar təhsil alan ilk Azərbaycanlı rəqqasələrdən biri Roza Cəlilovanın 90 illik yubileyi qeyd olunub. Yubiley gecəsində iştirak edən həmkarları və sənət adamları Azərbaycan rəqsinin canlı əfsanəsini təbrik ediblər. Yaşadığı bütün bu dövrlər ərzində həmişə öz sənətinə, öz milli rəqs sənətinə çox bağlı bir insan olmuşdur. Deyərdim sizə ki, hətta son günlərə qədər o bizim dövlət mahnı və rəqs ansamblından ayrılmadan hər dəfə gəlir və hər dəfə biz yeni bir rəqs qurur bizimlə. Və hələ də onun özünün dilini desək, çox böyük arzuları var ki, hələ bir neçə rəqs də qurmaq istəyir bizimlə. Bilirsiniz, canlı karifeydir. Roza Cəlilova Azərbaycan xalq rəqslərinin mahir ifaçılarından birinə çevrilib. Öz sənəti ilə böyük səhnə peşəkarlığına və fitri istedada malik olduğunu sübut edib. Onun repertuarında milli rəqslərimizlə bərabər ərəb, fars, hind və bir sıra başqa xalqların rəqsləri də böyük yer tutur. O, səhnə fəaliyyətinin 30 ildən artıq dövrü ərzində Kanada, Efiopiya, Çin, Amerika Birləşmiş Ştatları, Türkiyə, İraq, Mərakeş və digər ölkələrdə qastrol səfərlərində olub. Roza xanım Cəlilova Azərbaycan rəqs sənətində özünü xüsusi şəkli olan bir sənətkardır. Uzun illər Azərbaycan rəqsinə xidmət eləmiş bir adamdır. Həm bir rəqqasə kimi, həm bir xoreoqraf kimi, yəni baletmeyster kimi rəqslərə quruluş verib. Onun çox böyük tələbələri olub. Yəni bu günləri onun tələbələri Azərbaycan rəqsində xüsusi sözü sambal olan adamlardır. Və o opera balet yardımında çalışıb, mahnı rəqs ansamblında çalışıb və bu günləri biz onun yubileyində bir rəqs bayramı çalışırıq eləyək. Tədbirdə çıxış edən Mədəniyyət naziri Əbülfəz Qarayev Roza Cəlilovun yaradıcılığından danışıb, sənət fəaliyyətinə nəzər salıb. Qeyd edib ki, rəqqasə parlaq ifaçılıqla yanaşı uzun illər xoreoqraf kimi də fəaliyyət göstərib. Azərbaycan Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın adından yubileyəri təbrik edən Mədəniyyət naziri xüsusi olaraq qeyd edib ki, o bu günlərdə ölkə başçısının müvafiq sərəncamı ilə Azərbaycan rəqs sənətinin inkişafı və təbliğindəki xidmətlərinə görə şöhrət ordeni ilə təltif edilib. Yubilyarın özü də əməyinə verilən yüksək qiymətə görə Azərbaycan prezidentinə və birinci xanıma minnətdarlıq edərək, ömrünün qalan hissəsini də Azərbaycan rəqslərinin təbliğinə həsr edəcəyini bildirib. Bu gün mənim ən gözəl günlərim bir günüdür. Ən əziz günüm, əzizin əzizidir. Çünki mənə böyük şöhrət ordeni bizim cənab prezidentimiz tərəfindən təqdim etmişdi. Mən bunu gərək öz sənətimlə, öz sevdiyim rəqs sənətimlə mən göylərə qalxsam. Mən yorulmaq bilmirəm, çünki sevirəm. Bu sənət elədir ki, əziyyətlidir, əzəmətlidir, lakin zəhmət sevir. Mən bundan çox şərəfli yollar keçmişəm. Sağ olsun, bu sənəti mənə öyrədən müəllimlərim. Mən hər dəfə onları yad edirəm ki, məni bu sənətə öyrədiblər. Mən bu sənətlə xalqımın rəğbətini qazanıb şərəfli yollar keçmişəm. Mən çox şad oluram ki, mənim bu yaşımda yenə mən tamaşaçılarla görüşürəm. Öz ürək sözlərimi deyirəm. Nə qədər mənim canım var, Azərbaycan xalqının incəsənətinin, incilərdən olan rəqs sənətini zirvələrə qalxacağım, köməyimi eləyəcəm. İnanırsınız ki, mən çox şadam. Qeyd edək ki, milli mədəniyyətimiz sahəsindəki uğurlarına görə Roza Cəlilova 1959-cu ildə Azərbaycan Respublikasının əməkdar artisti, 2007-ci ildə isə xalq artisti fəxriyyatlarına layiq görülüb, prezident təqaüdçüsüdür. Yubiley gecəsində sənətkarın quruluş verdiyi rəqslərlə yanaşı, Azərbaycan Dövlət Rəqs Ansamblı, Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının balet artistləri, Bakı Xoreografiya Akademiyası və İranın Səhər Rəqs Kollektivi, həmələ Asiman, Dəcəl Qızlar, Azəri İnciləri kimi gənc rəqs qrupları çıxış ediblər. Fərəz Sabirqızı, Seymur Sabizadə, Sivisi.